Fövqəladə Hallar Nazirliyinin Sənayədə İşlərin Təhlükəsiz Görülməsi və Dağ Mədən Nəzarəti Dövlət Agentliyi kütləvi informasiya vasitələri nümayəndələri üçün təlim keçirdi. Təlimdə Fövqəladə Hallar Nazirliyi Agentliyinin məsul əməkdaşları və kütləvi informasiya vasitələri nümayəndələri iştirak etdilər. Təlimin keçirilməsində məqsəd sənayədə və dağ-mədən işlərində texniki təhlükəsizlik məsələləri ilə bağlı əhalinin maarifləndirilməsi işində kütləvi informasiya vasitələrinin nümayəndələrinə dəstək olmaqdır. İnteraktiv formatda keçirilən təlim zamanı agentliyin fəaliyyəti ilə bağlı mütəxəssislər tərəfindən geniş məlumat verildi və media nümayəndələrinin sualları cavablandırıldı. Azərbaycan Dövlət Təhlükəsizliyi Mühafizəsi Təhlükəsizlik Elmi Tədqiqat İnstitutunda əməkdaşlar tərəfindən müvafiq təlimlər həyata keçirildi. Təlimin əsas məqsədi, bayaq qeyd etdiyim kimi, əhalinin və vətəndaşlarımızın vacib həyat məlaqlarının təhlükə potensialı obyektlərdə baş verə biləcək qəzalardan qorunmasıdır. Bununla bağlı kütləvi informasiya vasitələri nümayəndələri. Əgər hər hansı məlumatı və yaxud da ə, yazını sərləvənd dərjə töməzdən əvvəl özü normativ hüquq aktlarının aktlara tanış olmalı, onları düzgün ə, yazılarında əks etdirməli, o cümlədən hər hansı yanlışlığa yol vermədən bu məsələləri bilməlidirlər ki, verdikləri yazı dərj etdiyi hər hansı bir ə, informasiya əhalinin maarif düzgün maarifləndirilməsi və qanunverənin təmin olunması istiqamətində ə deyək ki əhəmiyyət olsun. Yekun olaraq təlimdə iştirak edən kütləvi informasiya vasitələri nümayəndələrinə müvafiq sertifikatlar təqdim edildi. Təltif edilənlər arasında Real TV-nin əməkdaşları da yer aldılar.